İranın Qum vilayətində Fərqani xəstəxanasında 106 yaşlı kişi yeni növ koronavirustan sağalıb. Qalan Yuskom saytı xəbər verir ki, bu barədə İranın Qum Tibb Elmləri Universitetinin İctimai Əlaqələr Şöbəsi məlumat yayıb. Məlumata görə xəstə 14 gündən sonra sağalaraq evə buraxılıb. Qeyd edək ki, Qum vilayətində Fərqani xəstəxanası koronavirus xəstələri üçün nəzərdə tutulan xəstəxanalardan biridir. İndiyədək bu xəstəxanada yaşı 80-dən yuxarı olan bir neçə xəstə sağalaraq evə buraxılıb.